Laçın sərhəd keçid məntəqəsindən bir qədər aralıda Beynəlxalq Qırmızı Xaç Komitəsinin yük maşını keçid üçün icazə gözləyir. Bu barədə Kaliber məlumat yayıb bildirilir ki, Azərbaycan tərəfi ölkə qanunvericiliyinin tələblərinə uyğun olaraq yükü keçməyə, eyni zamanda Beynəlxalq Qırmızı Xaç Komitəsinin yüklərini Ağdam yolu ilə keçirməyə hazırdır. Lakin Qarabağdakı xunta Beynəlxalq Qırmızı Xaç Komitəsinin yüklərindən də imtina edir. Sentyabrın 11-13-də Türkmenistanın Aşqabad şəhərində Xəzər dənizi məsələləri üzrə yüksək səviyyəli işçi qrupun 6-cı iclası keçiriləcək. Bu barədə Azərbaycanın Türkmenistandakı səfirliyi məlumat yayıb. Müzakirələrdə Azərbaycan, İran, Qazaxıstan, Rusiya, Türkmenistan nümayəndə heyətləri iştirak edəcəkdir. Azərbaycanı iclasda Xarici İşlər Nazirinin müavini Samir Şərifovun rəhbərliyi etdiyi nümayəndə heyəti təmsil edəcək.